Ermənistanda seçki prosesi qara PR-la başlayıb. Belə ki, paytaxt Yerevan ərazisindəki inzibati rayonların birində seçicilər seçki məntəqələrinə yollanarkən Ermənistan blokunun lideri Robert Koçaryanın əleyhinə vərəqələrlə qarşılaşıblar. Küçələrə çapələnmiş yüzlərlə vərəqədə Robert Koçaryanın şəkli olub və üzərində Ermənlərin qatili yazılıb. Həmçinin polis əməkdaşları Sisyan rayonunda Koçaryanın Hayastan blokunun mərkəzi qərargahında axdarış aparıblar. Bu barədə şəhər məri Artur Sarkisyan məlumat verib. Onun sözlərinə görə, hüquq mühafizə orqanları Ermənistanın 2-ci prezidenti Robert Koçaryanın rəhbərlik etdiyi blokun qərargahında olan rəhbərlərin evində da axtarış aparıb. Ermənistanın mərkəzi seçki komissiyası baş nazir səlahiyyətlərini müvəqqəti icra edən Nikol Paşinyanın sükür gününü pozması məsələsini araşdırır. Robert Kocharyanın lideri olduğu Ermənistan blokunun nümayəndələri MSK-nın iclasında öz mövqelərini açıqlayıblar. Blokun nümayəndəsi Aram Vardevanyan Nikol Pashinyanın sükut gününü pozduğunu iddia edib. Hansı ki, həmin gün təbliğat və təşviqat işlərinə icazə verilmir. Bundan sonra mərkəzi seçki komissiyası iddia olunan faktların araşdırılmasına başlayıb. Ermenistanda keçirilən seçkilərlə bağlı ilk qanun pozuntuları haqqında xəbərlər gəlməkdə davam edir. Keçmiş prezident Serj Sarkisyanın Respublika Partiyasının sədri müavini Armena Shotyan bildirib ki, hərbi səslərdə əskərlərin hakim partiyaya səs verməyə məcbur edilməsi faktlar daxil olur. Belə ki, Tavush vilayətindəki hərbi səslərdən birinin komandiri əskərləri Nikol Pashinyana səs verməyə məcbur edir. Eləcə də əskərlərə Pashinyanın adından dondurma paylıblar. Hakimiyyətin seçkilərin nəticələrini öz xeyrinə dəyişə bilmək üçün İnzibati resursları işə saldığı barədə digər xəbərlər də gəlməkdədir.